Rusya-Ukrayna savaşında gergin dövüşler devam edir. Ama sizin de dediğiniz kimi bu savaşın en büyük dövüşü kimi nəzərdə tutulan Donbas uğrunda dövüş hələ qarşıdadır. Ve tərəflər hər ikisi bu dövüşe ciddi şekilde hazırlaşırlar. Mən ilk növbədə suala oradan cevap vermeye başlayayım ki, bu dövüş neye göre bu kadar önemlidir? Çünkü indiye kadar Rusya ve Ukrayna orduları tam gücleriyle büyük bir harp meydanında üz yüze gelebilmeyebilirler. Demek olar ki Ukrayna harpçileri ele bir manevrli dövüş taktikası seçipler ki, onlar büyük güvvelerle Rusya'nın ordusunun karşısına çıkmayıblar ve daha çok taktikanı onun üzerinde kurdular ki, tələyə salmaqla, puskuya salmaqla Rusiyanın hərbi hissələrinə çoxlu itki versinlər. Gözlənilirdi ki, belə bir böyük döyüş Kiyev uğrunda olar, amma Rusiya da başa düşdü ki, bu onun üçün çətin olacaq və Kiyevdən çəkildi. İndi Rusiya 100-120 minlik bir ordu ilə minlərlə tank, BTR, BMP, nə qədər çoxlu sayda artilleriya, yaylım atəşi qurğuları ilə, yüzlərlə təyyarə ilə, helikopterlə, çoxlu sayda müasir raketlərlə çox ciddi bir hücum hazırlayır ki, Donbası tam olaraq işğal etsin və hətta orada torpağı işğal etməkdən də önəmli Rusiya üçün indiyə qədər Donbasın müdafiəsini təşkil etmiş həmin o ilk növbədə millətçi batalyonlar, onlar belə deyirlər, könüllülərdən formalaşmış və indiyə qədər Donbas uğrunda döyüşlərdə çox böyük şücaət göstərmiş həmin hərbi hissələri mühasirəyə alıb məhv eləmək istəyirlər. Necə ki, Mariupolda böyük bir qarnizon mühasirədədir, böyük itkilər verir. Eləcə də bütövlükdə Donbasda döyüşən Ukrayna hərbi hissələrini mühasirəyə salıb onları məhv etmək istəyirlər. Ona görə bu olduqca önəmlidir ki, hər iki dövlət üçün savaşın taleyinə çox ciddi şəkildə təsir göstərəcək. Düzdür. Ukrayna üçün prinsip etibarilə hətta nəzəri cəhətdən bu savaşda uduzmaq da son deyil. Onların başqa çarələri yoxdur. Öz torpaqlarında vuruşurlar. Biraz geriyə çəkilib müdafiə xəttini tutaq ki, Kryvyi Rog, Poltava istiqamətinə geri çəkib oradan müdafiə olunacaqlar və Ukraynanın insan ehtiyatı da çoxdur. Müharibə davam edəcək. Amma Rusiya bütün gücünü qoyub bu savaş üçün. İndi isə onu danışaq ki, necə hazırlaşır tərəflər. İlk növbədə Rusiya, biz əvvəlki söhbətlərdə danışmışıq. Bütün hər yerdən, Abxaziya, Osetiya qədər, Qarabağa qədər, Tacikistana qədər, Suriyaya qədər, Kaliningrada qədər, Uzaq Şərqə qədər, hər yerdən nə qədər rezerv qüvvələri varsa səfərbər edir. Əvvəlcə Kiyev istiqamətində topluyurdular, indi onların hamısını gətirirlər Donbas istiqamətinə. Üstəlik, indi bu son vaxtlar Rusiyada əlavə bir rezerv yaranıb. Gücü artırmaqdan ötürü. Nədir bu rezerv? Artıq çağırış vaxtı gəlib çatıb, yaz çağırışıdır. 135 min çağırışçı toplanacaq Rusiyadan. Rusiyanın qanunvericiliyi imkan vermir ki, o çağırışçılar hamılıqla iştirak eləsinlər. İstisna hallar ola bilər, amma hamılıqla çağırışçılar burada iştirak eləməyəcəklər. Həm də onların nə hərbi qabiliyyəti var ki? Amma o təqribən 135 min əvəz eləyəcək köhnə çağırışçıları, hansıların ki xidmət müddəti başa çatıb, onlar evlərinə dönməlidir. İndi çox ciddi şəkildə həmin o hərbi xidmətini başa vurub evə dönmək üzrə olan hərbçilərlə iş gedir ki, onlardan on minlərlə gənci maraqlandırıb onlarla müqavilə bağlasınlar, onları deməli müddətli hərbi xidmətə müqavilə ilə cəlb eləsinlər. Burada bir əlavə rezerv gözlənilir Rusiya üçün. Üstəlik, çox ciddi şəkildə pul ilə, böyük muzd ilə ələ alma kampaniyası aparılır. Bütövlükdə ümumiləşdirib deyə bilərik ki, hər halda Rusiya ümumi səfərbərlik etmədən nə qədər böyük ordu toplaya bilirsə, onun hamısını Donbasa toplayıb, o nispətən böyük şəhərlərin olmadığı ərazidə artilleriya, aviasiya, raket gücü ilə, yəni uzaqdan vurub dağıtmaqla, yandırılmış torpaq prinsipi ilə o əraziləri təmizləmək və Donbas müdafiəçilərinə çox ağır itki verməkdir ki, məqsəd Ukrayna güzəştə getsin və müharibə tez bitsin. İndi biz bu böyük döyüş ərəfəsində tərəflərin ovqatına baxaq. Ümumi tendensiya nədən ibarətdir?
Ukraynanın dəstəyi çox ciddi şəkildə artır. Artıq siz hamınız bilirsiniz, hörmətli izləyicilər, Avropa Komissiyasının rəhbəri jest eləyib, Van der Leyen gəldi, Kiyevdə görüş keçirtdi, Zelenski ilə orada mətbuatın qarşısında anketləri təqdim eləyib, Avropa Birliği üçün müraciətinizi edin, biz də bu proseduru maksimum sürətləndirəcəyik vədini verdi. Əlavə Avropa Birliği yarım milyardda silah üçün pul ayırdı, əvvəl 1 milyard ayırmışdı. Ukraynada olan qaçqınlar üçün və humanitar məqsədlər üçün 10 milyard dollar pul ayırdılar. Ardınca Böyük Britaniyanın baş naziri bu savaşda ən təşəbbüskar, ən prinsipial mövqedən çıxış edən Boris Johnson gəlib Kiyevi gəzdi Zelenski ilə birlikdə və oradan çox bir mənalı bəyanatlar verdi. Çox açıq şəkildə artıq elan etdi ki, söhbət dünya üçün təkcə Ukraynanı qorumaq deyil artıq. İndi artıq Rusiyadakı imperiya çabalarını əzmək lazımdır. Rusiya imperiya olmamalıdır. Boris Johnsonun əsas mesajı nə oldu? Rusiya daha imperiya olmamalıdır. Unudun o imperiya arzularınızı. Bizim Rusiya ilə bir işimiz yoxdur. Amma imperiya olmasına da heç kim icazə verməyəcək. Normal bir dövlət olmalıdır Rusiya. Yəni Rusiyada Putinin son illərdə başlattığı Rusiyanı yenidən imperiya kimi görmək, super dövlət kimi görmək, qonşuları əsarətə almaq siyasətinə qarşı çox açıq mövqe qoydu və sadəcə mövqe qoymadı. Həm də çox ciddi silahlar verdilər Ukraynaya. Xüsusilə mən qeyd eləmək istəyirəm, cəmi əleyhinə olduqca effektiv olan Harpun raketlərini, bugün NATO-nun əksər donanmaları demək olar ki, bununla silahlanıblar, həmin raketlər Ukrayna ordusuna veriləcək. Bu da o deməkdir ki, Odessa'ya dənizdən hücum mümkün olmayacaq. Dənizdən hücum mümkün olmayacaqsa, Odessa kimi böyük bir şəhəri ümumiyyətlə işğal etmək də mümkün olmayacaq. Üstəlik, Rusiyanın Qara dəniz donanması üçün böyük təhlükə olacaq. Və bütövlükdə bu günlərin ərzində həddindən artıq çoxlu silahlar verilir Ukraynaya. Baxın, artıq Ukraynaya S-300 hava hücumundan müdafiə sistemləri təqdim olunur. Ukraynaya tanklar verilir. Nəinki keçmiş Sovet tankları, onu bilirsiniz ki, keçmiş Sovet tanklarını NATO üzvü ölkələr hamısı toplayıb verirlər. Amerika vəd eləyib ki, onların əvəzinə hamısına daha mütərəqqi NATO silahları veriləcək. Üstəlik, almanlar artıq Leopard tanklarını belə təqdim eləyiblər ki, Ukraynaya verəcəklər. ABŞ rəsmiləri elan elədilər ki, hər gün 8-10 təyyarə ABŞ-dan Ukraynaya silah aparır. Yəni, birbaşa Ukraynaya uçuşlar yoxdur. Yəqin ki, Polşaya uçurlar, oradan da dəmir yolları ilə maşınlarla daşınırlar. Ukrayna çox ciddi şəkildə silahlanır. Müasir silahlar alır. Tank əleyhinə silahlar, aviasiya əleyhinə silahlar. Artıq demək olmaz ki, Ukraynanın hava hücumundan müdafiə sistemi yoxdur. Müəyyən qədər artıq bu bərpa olunur. Eyni zamanda müasir pilotsuz uçuş aparatları təqdim olunur Ukraynaya. Və Ukraynanın növbəti indi çox yaxşıdır. Artıq Ukrayna bu savaş öncəsi çox ciddi şəkildə özgüvənli bəyanat verir. Yəni, onlara qısaca nəzər salar. Ukraynanın bu danışıqlarda heyətin üzvləri, deməli, Padalyak deyir ki, biz Donbasda böyük bir qələbə qazanmayana qədər danışıqlar masasında hansısa nəticə olmayacaq. Yəni, biz o zaman danışıqlarda iştirak edəcəyik ki, böyük bir qələbə qazanaq. Müddət söhbəti yoxdur. Əmindilər ki, o hərbi qələbə olacaq və o hərbi qələbə olmayınca məsələ də həll olunmayacaq. Digər rəsmlərdən Aristoviç deyir ki, bu müharibə ümumiyyətlə çox uzun davam eləyə bilər. Müəyyən mərhələlərlə və fasilələrlə 2035-ci ilə qədər davam eləyər, amma axırda Ukrayna qalib gələcək. Nə deməkdir bu? Bu, əlbəttə ki, az ağlabatandı 2035-ci ilə qədər savaşın davam etməsi. Bu, real deyil. Amma burada məqsəd nədir? Bunu nəyə görə Ukrayna rəsmisi vurğuluyur? Yəni, hətta 2035-ə qədər lazım gəlsə vuruşacağıq, amma təslim olma variantı yoxdur. Ukraynanın ərazi bütövlüyündən vaz keçmə variantı yoxdur bizim üçün. Bax, bunun mesajıdır, özgüvən mesajıdır. Amma Rusiya tərəfindən rəsmilər hansı bəyanatları verirlər? Böyük Britaniya mətbuatının açıqlamasında Peskov etiraf edir ki, bizim çox böyük itkilərimiz var və bu Rusiya üçün faciədir. Rusiyanın
maliyyə işlərinə baxan Maliyyə Naziri, Milli Bank hamısı etiraf edirlər ki, Rusiyanın iqtisadiyyatı sarsılıb. Maliyyə Naziri deyir ki, 300 milyard rezervimizə əl qoyulub, biz ondan istifadə edə bilmirik. Baş nazir Mişustin də çıxıb xalqa göz aydınlığı verir ki, vəziyyət çox çətin olacaq, amma narahat olmayın. Bitki yağı olacaq, buğda olacaq, balıq olacaq, yəni bir təhər yaşayacaq. Təsəvvür eləyin, Rusiyanın indi vəziyyətinizsiniz. Və Rusiyanın Kremlin sözçüsü olan politologlar çox əsəbi şəkildə hər gün o talk show-larda müzakirə edirlər ki, bu Donbas döyüşü nəyə görə ləngiyir axı? Niyə bunu tez eləmək lazımdır? Çünki bunun gecikməsi bizə zərər vurur. Nədə zərər vurur? Çünki Ukrayna hər gün yeni silahlar alır. Ukrayna hər gün Qərbi Ukraynada formalaşmış yeni hərbi qüvvələri cəbhə xəttinə gətirir. Müdafiə istehkamlarını möhkəmləndirir. Axı onlar müdafiədədirlər. Onların müdafiə istehkamlarını qurmaq üçün də vaxt lazımdır. Və Rusiyanın politologları, fikir adamları başa düşürlər ki, savaşın ləngiməsi Rusiyanın əleyhinədir. Amma savaşı sürətləndirə də bilmirlər. Nəyə görə sürətləndirə bilmirlər? Çünki korrupsiyanın basıb yediyi Rusiya ordusunda logistika məsələləri, yəni ön cəbhənin lazımı ləvazimatlarla təmin olunması ilə bağlı çox ciddi şəkildə təchizat təmin olunmuyor. Dəmir yolları ilə yalnız hərəkət edirlər. Ukraynalı partizanlar da dəmir yollarını dağıdırlar. Artıq o təchizatda böyük problem yarandı. Baxın, indi hansı taktikanı seçiblər tərəflər? Rusiya hər tərəfdən daşıyıb gətirir eşalonlarla hərbi qüvvələri. İstəyir ki, oraya minlərlə zirehli texnika toplasın, 100 minin üzərində əsgər toplasın. Ukraynanın taktikası nədir? 1. Maksimum prosesi uzatmaq. Prosesi uzatmaq üçün nə edirlər? Mariupolun müdafiəçiləri, Mariupol qarnizonu canları bahasına təslim olmayıb, minlərlə itki verərək ətraflarında 20-30 min nəfərlik ordunu saxlayıblar. Mariupoldakı qarnizon təslim olmadığına görə 58-ci ordu Rusiyanın və bir neçə əlavə diviziyalar, briqadalar hamısı məşğuldurlar Mariupoldan. Onlar Donbas əməliyyatında iştirak edə bilmirlər. Bu bir. İkincisi, Belqorodda və başqa şəhərlərdə vurub yanacaq doldurma məntəqələrini, daha doğrusu depolarını, böyük bazaları və silah ambarlarını partladırlar. Depo kimi istifadə olunan yerləri. Təzədən bir də Rusiya neçə gün vaxt sərf edir ki, Rusiyanın içərisindən, dərinliklərindən silah gətirsin, ambar yaratsın yaxın cəbhə xəttinə yaxın yerdə. Yaxud indi məsələn son günlərdə dünən elə Xarkov ətrafında Xarkova gələn eşolonların dəmir yolunu Rusiya arasında partlatdılar, yenə təchizat ləngidi. Ukraynada çoxsaylı çaylar onların üzərində deməli dambalar var, həmin onları partladırlar. Həmin o dambaların partlaması nəticəsində böyük-böyük rayonlar su basır və maşınlar üçün, o cümlədən zirehli texnika üçün keçilməz olur. Bütün bu üsullarla əsl partizan döyüş aparır Ukrayna. Deməli, birincisi o səfərbərliyin qarşısını alır. Maksimum çox qüvvənin eyni vaxtda bir yerə, hücum pozisiyasına, mövqeyinə çıxmasına imkan vermir. İkincisi, hər gün hansısa sayda Rusiyanın texnikası sıradan çıxarılır. Həmin o partizan döyüşləri ilə, çevik mobil qrupların qəfil hücumları ilə, sərras artilleriya atəşləri ilə hər gün onlarla tank, başqa zirehli texnika sıradan çıxarılır. Hər gün Rusiyanın hərbi təyyarələri, helikopterləri sıradan çıxarılır. Hər gün itki verilir. Təsəvvür eləyin, Donbas uğrunda döyüşlər üçün 2 həftəyə yaxındır Rusiya ordu topluyor. Bu proses başlanıb, haradasa 10-12 gündür legal olaraq elan olunub Donbas üçün orduları topluyurlar. Hər gün 20, 30, 40, 50 texnika sıradan çıxarılır. Yəni təkcə bu hazırlıq dövründə, indi mən bunu dəqiq saymamışam, amma aşağısı 300-500 arası hərbi texnika artıq hələ bu hazırlıq dövründə sıradan çıxarılıb. Yəni misal üçün şərti olaraq deyək ki, əgər 3000 texnika ilə hazırlaşırdısa zirehli texnika ilə hücumu təşkil eləməyə Rusiya, artıq onun 400-500 sıradan çıxarılıb.
O kadar az gelecekler artık. Yani bu da həmin bu taktika ait. Ona göre de hesab edirəm ki, bu son derece önemli döyüşe her iki taraf ciddi şekilde hazırlaşır. Neticeler ne olabilir ve kime ne vəd edir? Elbette ki, Rusya bütün gücünü bu döyüşe cəlb edir. Ve bu döyüşü uduzmak Rusya için savaşı uduzmağa beraberdir. Eğer bu döyüşü uduzsalar, Ukrayna ciddi şekilde ek hücuma hazırlaşır. Aslında ben size bir şey deyim hatta. İndi Ukrayna'ya verilen silahların bir çoxusu ek hücum için nəzərdə tutulub. Xüsusilə gələn tanklar. Onlar bu müdafiə döyüşlerinde çok az istifadə olunacaklar. Ukrayna'nın fikri, planı maksimum yaxşı müdafiə olunub. Rusya'ya bu hücum əməliyyatında ağır itkilər verdirmek, onun aviasiyasını sıradan çıxarmaq, tanklarını sıradan çıxarmaq, zirehli texnikasına elə bir ağır itki verməkdir ki, növbəti hücum üçün Rusiyanın resursu qalmasın və sonra Ukrayna əks hücuma hazırlaşsın. Ukraynanın planı budur. Rusiyanı da bilirik, bir mənalı şəkildə bu döyüşdə Ukraynanı açıq döyüşə çəkib, mühasirəyə alıb, 40-50 min adamı mühasirəyə alıb, məhv eləmək kimi bir agresiv planı var. Amma bu plan alınmayanda artıq Rusiya için demek olar ki sonun başlangıcı olabilir. Çünkü Rusya artık rezerv saxlamayıb. Bütün gücünü koyup bura. Ve eğer bu döyüşü uduzsa, hem Kherson istiqamətinde, hem Donbas istiqamətinde, hem Kharkov istiqamətinde Ukrayna ordusunun əks hücumları ile karşılaşmalı olacak. Her halda yakın günlerde bu döyüşün, büyük döyüşün başlanması gözlənilir. Böyük bir ehtimalla Ukrayna bu döyüşdə də müdafiəsini təşkil edib əks hücuma keçə biləcək. İstənilən halda Ukrayna xalqı istiqlal savaşı aparır. Onların ovqatı çox yüksəkdir və bu döyüşə də Ukrayna yüksək döyüş ovqatı ilə gedir. Rusiyanın ordusu haqqında isə bunu demək mümkün deyil.